Tanınmış fitness ustası Kamil Zeynallı, 22 yaşlı şəhid Gizir Xudayar Yusifli haqqında xatirələrini izləyiciləri ilə bölüşüb. Biqaz xəbər verir ki, Kamil Xudayarla döyüşlərdə iştirakını belə xatırlayır. Xudu Allah sənə rəhmət eləsin. Sabah sənin dünyadan köçməyindən 40 gün keçəcək. Gəlib sənin ocağını, məzarını ziyarət edəcəm. Biz səninlə oturub söhbətlər eləmişdik ki, musiqidə sənə dəstək olacaqdım. Arada snayperlə nə qədər düşmən vurduğunu deyirdin. Yorulanda başqa silah götürürdün. Söhbət zamanı düşmən tərəfindən mərmi atıldı. Oturduğumuz yerdə başımızı tutduq. Mərmi gəlib kənara düşdü. Zarafata dedik ki, həmişə belə səhv atmışsınız. Dedik, güldük. Sənin necə gözəl insan olduğunu necə yazım burada? Necə izah edim bilmirəm. Sən başqa insan idin. Sabah gəlib səni məzarda görəcəyimə inana bilmirəm. Xudu, sən yaşayırsan, əziz qardaşım.